Əvvəllər gələndə şaxta babalı günlər, qarlı hava gətirən dekabr bu səfər gəlişi ilə brifing gətirdi. Brifingdə nə brifing? Həngamə. Bir ilə yaxındır ki, biz bu məsələnin üzərində gedirik. Bir ilə yaxındır ki, pandemiya bütün dünyanı narahat edir. Üç nəfər oturub tez bazar növbələşib. Ancaq başqa bir çarəmiz yox. Dedilər, getdilər. Mən ilk dəfə idi ömrümdə əlim yanda brifing görürdüm. Amma yenə də sağ olsunlar. Qanımızı qaraldacaq yeni qayda qoymadılar. Hələ orada bir məqam oldu. Maskanı biz giyiriksə düzgün geyinməliyik. Yox, əgər geyinmiriksə ümumiyyətlə geyinməliyik. Yəni onun düzgün geyinmədisə, onun geyinməyi ilə geyinməmək arasında heç bir fərq olmur. Müharibə bitəndən sonra sosial şəbəkələrdə soyuq küləklər əsməyə başlayıb. Barıt qoxulu günlərdən uzaqlaşdıqca gözümüzün altına qədər çəkdiyimiz maskanın müstəmləkəsi olduğumuz yada düşür. Hal-hazırda ölkədə bekarçılıq sayı gündəlik yoluxmadan qat-qat çoxdur. İnanmırsınız? 929-930. Bir dənə narda 930 ədəd nar dənəci. Siz də sayın, siz də yazın. Bəlkə bunların internetinə karantin təyin edəsiniz. Cəmaat pul verir bu internetə girmək üçün. Ancaq başqa bir çarəmiz yox. Yoluxan yoluxana deyir. Görəsən dayını bunu etməyə nə məcbur edir? Like yığmaq məcbur edirsə, dəhşətdir. Yox, əgər bunu etməyə like səbəb deyilsə, onda lap dəhşətdir. İşiniz, gücünüz yoxdur, alınıza əlmişsiz bu de, bu zadı, bunu, iş görürsünüz güya. Sosial şəbəkələrdə fırlandıqca, qabağıma bu da çıxdı. Şükür sənə ilahi, ölkə yenidən normal halına qayıdır. Bizim gündəmiz belə düşük xəbərlərdən əsik olmasın. Amin. Heç kəsə sirr deyil ki, mız qoymaq üzrə bizdən professional xalq yoxdur. Bütün günü qulaqlarımız filankəs səhv elədi. Sən düz eləmədin. Belə eləsəydin daha yaxşı olardı. Söz söhbətləri ilə qan ağlayır. İndi də mənə deyirlər, ay Rəfin, sən siyasətdən danışma. Əgər mənim bu 3 dəqiqəlik danışdığıma siyasətdən danışmaq deyilirsə, onda gedin çayçılara baxın. Orada hər stola ortalama 3 politoloq düşür. Azərbaycanda siyasətçidən çox nə var? 10 milyon əhalimiz var. 5 milyon fərqli siyasi rəy gəzir ölkədə. Hər şeyə də cavabları eynidir. Hamısı Amerikan oyunlarıdır. Masonlar yatmayıb. Dünyanı 13 ailə idarə edir. Hitler əslində ölməyib. Argentinada yaşayır. Deməli, qaqa Fransa batacaq deyəndə olur. Mən isə Fransa özünü tanısın deyəndə siyasətə qarışmış oluram. İnanmırsınız mənə? Lüboy fransıza yazın, sən kimsən? Cavab verə bilməyəcək. Çünki Azərbaycan dilində bilmir. Ümumiyyətlə, ötən çıxışımda mənim dediklərimi ignor edib, Maykamı və sinəmi müzakirə elədilər. Yox, onsuz mən özüm də bilirəm ki, Maykam mənim sinəmə düşmür. Ancaq başqa bir çarəmiz yox. Əgər mənim döş qəfəsim sizi bu qədər narahat edirsə, bugündən etibarən verilişimizi yapon ornamentləri ilə davam edə bilərik. Nəysə, bunu boş verin, keçək əsas məsələyə. Dünən mız qoyanlardan biri də Facebookda aləmi bir-birinə qatmışdı. Bu deqradat deyir ki, müharibədə canından keçmiş LGBT fərdi ateistlər şəhid deyil. Onlara rəhmət düşmür. Bizim üçün 2773 nəfərin hər biri şəhidlik zirvəsindədir. Vətən üçün canını verənlərə layiq olduğu dəyəri verməyə canınız çıxırsa, ən azından susmağı yoxlayın. Keçdi xəyalımda öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü.